Qızlar, qoğal bişirirəm. Aha, bir dənə xəmirin gözəlliyinə baxın. Baxın, cırılmır, görürsüz. Bax, inanırsınız ha, deyirsiniz mənə, o video çəkmişdim, unları daşıyırdım ha. Deyirsiniz, mağazinə alsın da öz belini niyə qırır? Звук убери, пожалуйста. Deyir, mağazinə almışsa öz belini niyə qırır? Bazarın unu yaxşıdır. Bazardan mənim üçün alırlar da, gətirirlər. Bir dənə qardaş gətirir, sağ olsun. İndi o pləkandan sonra mən özüm daşıyıram. Yəni söhbət nədən gedir? Mağazinin unları həqiqətən xəmir cırılır. Bax bazardan, bax görsən nə qəşəngdir. Xəmir cırılmır qətiyyən. Ona görə siz də elə bilirsiniz, amma mənim yoruma, mənim layka ehtiyacım yoxdur. Mən sevilirəm. Mən istəyən itaq bəyənir, bəyənmə də eləyir, yorum da yazır. Prosto mən onları niyə çəkirəm sizə görə? Yəni mən bütün öz produktumu undu, yağdı, qoz hamı bazardan zakaz eləyirəm. Onda çox dadlı alınır. Həm də ki zakaz eləyən bu bir dəfə də mənə zakaz eləsin.